geçemezsin. Her yeri sizi görüyorsun. Hazı Tale son söz deyip, son sözünün birinci hissesini deyip, fasile ilan olunup saat 2'de daha devam edecek. Ama birinci hisse barında size məlumat verecek bir şey. Evvela Hacı Talib bu mübarizədə onlara dəstək olan hər kəsə mətbuat nümayəndələrinə, sosial şəbəkə fəallarına, məhkəmənin qarşısında gəlib bu böhtana şərə düşmüş insanlarla həmrəylik nümayiş etdirən insanlara hər kəsə öz təşəkkürünü bildirdi. İkincisi, həddindən artıq yetkin, samballı bir çıxış elədi. Mən ümid edirəm ki, prosesdə iştirak edən jurnalistlər həmin çıxışı Azərbaycan cəmiyyətinə çatdıra biləcəklər. Əlbəttə, ilk növbədə Nardaranda baş verən hadisələrin əslində Hacı Taleyi Müsəlman Birliyi Hərəkatını məhv etmək üçün hakimiyyət tərəfindən planlaşdırılmış bir cinayət əməli olduğunu izah elədi. İkincisi, bu cinayət əməlinin məqsədinə yetə bilmədiyini izah elədi. Mən isə sizə öz adımdan deyə bilərəm ki, Azərbaycan hökuməti bu cinayət əməlini törətməklə çox böyük səhvə yol verdi. Əlbəttə, ilk növbədə əlini qana batırmış oldu. Günahsız insanları mühakimə eləyir. Amma siyasi baxımdan da özü üçün çox ciddi səhvə yol verdi. Və bu günləri mən deyə bilərəm ki, əslində Hacı Taleyin bugünkü o samballı çıxışı ilə mən əmin oldum ki, əslində Azərbaycan hökuməti özü də bilməyərəkdən Azərbaycanın inanclı kəsiminin gerçək bir milli səviyyədə dövlətinə, millətinə, vətəndaşlarına bağlı olan bir liderinin təqdimatını eləyib. Bu günləri mən orada həm kamil bir iman, həm də yüksək bir vətəndaşlıq, azadlığa, demokratiyaya sədaqət müşahidə elədim. Və bugün biz hamımız artıq əminliklə deyə bilərik ki, Azərbaycan cəmiyyətinin bütün kəsimlərinin ehtiyacı olan şey azadlıqdır, demokratiyadır, hüququn üstünlüyüdür. Və bugün Hacı Tale ona qarşı olan böhtanların hamısını cəsarətlə təşdib elədi. Azərbaycan dövlətinə, milli müstəqilliyimizə, dünyəvi dövlətə nə qədər bağlı olduğunu açıq şəkildə bəyan elədi. Və mən də o mesajları sizin hər birinizə çatdırıb demək istəyirəm ki, bu hökumətin fitnələri Azərbaycan cəmiyyətini müxtəlif kəsimlərə parçalamalı deyil. Bugün bizim hamımızın haqqını, hüququnu, hamımıza aid olan ədaləti əlimizdən alıblar və bu günləri Azərbaycan cəmiyyətini bu birləşdirməlidir. Hamımızın haqqı uğrunda, hamımıza aid olan ədalət uğrunda, ölkədə hüquqi dövlətin qurulması uğrunda hamı həmrəy olmalıdır. Və içərdəki adamlar öz böyük cəsarətləri ilə, mərdlikləri ilə bu mübarizəyə töhfə verirlər. Çünki onlar Bandadelin zəhmini sındırdıqları kimi, bugün o ağır cəzaların da zəhmini sındırırlar. Baxın, ömürlük cəza tələb olunan, 15 il, 20 il cəza tələb olunan insanlar heç nə olmamış kimi mənəvi yüksəkliklərini saxlayaraq, cəsarətlə bu gündə xalqa xidmət eləməyə hazır olduqlarını bəyan edirlər. Ona görə də mən də sizin hər birinizə təşəkkür eləyirəm və istəyirəm ki, hökumətin bir planını da hamılıqla ifşa eləyək. Nədir bu plan? Bu cinayətin törədilməsində əlbəttə əsas məqsəd Hacı Taleyi, Müsəlman Birliyi Hərəkatını ilk növbədə məhv eləmək, Xalq Cəbhəsini, Milli Şuranı bu prosesə qatıb olaraq ağır zərbə vurmaq idisə, ikinci hissəsi də var idi. Cəmiyyətdə nifrəti artırmaq, qarşılıqlı kini və qəzəbi artırmaq, insanları bir-birinə düşmən eləmək idi. Ona görə də mən sizdən hamınıza müraciət eləyirəm. Burada deməli çəkiliş var. Sizin apardığınız bu çəkiliş vasitəsilə bütün Azərbaycan xalqına da demək istəyirəm ki, heç bir halda nə kinə, nə nifrətə imkan verməyin. Azərbaycan cəmiyyətini milli həmrəyliyimiz xilas eləyəcək. Onlar çox kiçik bir qrupdular, ölkəni talan eləyən, millətə zülm eləyən bir xırda bir qrupdular. Yerdə qalan böyük millət isə həmrəy olmağa hazırdır və bu həmrəylik günün birində mütləq bu xalqı xilas eləyəcək. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.